İşğalçı Rus ordusunun tələsik tərk etdiyi daha bir mövqeyin görüntüləri yayılıb. Telegram kanallarında yayılan kadrlarda düşmən ordusunun atıb qaçdığı və məhv edilən texnikası da görüntülənir. Qeyd edək ki, Ukrayna ordusunun əks hücumu nəticəsində düşmən bir neçə istiqamətdə geriləməkdədir. Короче, пидоров вот мания компьютером, да, постоянно гадюшня такая. Да, я слышу, что делать. Начитанные. Предсказание Нострадамус. А дело промахнулось. А что там? Чё не ходи, гранаты туда брось. Пидоры номер потеряли. Кто поехал, тащит? Из какого-то маленького бурятика. Это ж надо было с кацапи взять, привезти кукушку. Не понял? У них тут ку-ку, ку-ку. Бах, и насеру тебе в руку.